Ə, salam müəllimlər. Yəni də sənin iclandayışlarına aid olan sınağımızın zəhnə baxırıq. Demək, deyil, bir düz xətt üzərində A, B, C, D, E nöqtələri qeyd olunubsa, düz xəttdə neçə parça ayrılmış olar deyə bizdən soruşur. Demək, düz xətt çəkək. Nə qədər qeyd olunduğu kimi A, B, C, D, E parçalarını qeyd eləyək. Deməy Bizim belə bir qaydamız var idi ki, əgər düz xətt üzərindəki parçaların sayını tapmaq istəyiriksə, o zaman düz xətt üzərində qeyd olunmuş nöqtələrdən sayının bir əssiyinə vurub, yəni 1 2 3 4 5 də nəqtə qeyd olunub. Bir əssi, yəni 4-ə vurmalıyıq qeyd olunan parçaların sayını. Bir əssiyi, 5-in bir əssi 4-dür. 4-ə vurub bölməliyik ki yə 4-ü 5-ə vursaq 20, 2-yə də bölsək 10 eləmiş olar. Deməli tapmış olduq ki, qeyd olunmuş parçaların sayı 10-a bərabər imiş. 1-ci sualımızın cavabı olur E variantı. Deməli 2-ci sualımız. Düz xətt üzərində A B C D E F nöqtələri qeyd olunubsa, düz xətt üzərində ayrılmış şuaların sayının nə qədər olduğunu bizdən soruşur. Demək Bu düz xətt düzəldində A, B, C, D, E və DÇ F nöqtələri qeyd olunub. Və bizdən nə qədər şo olduğunu soruşur. Şoqların sayını tapmaq üçün isə qeyd olunmuş nöqtələrin sayını 2-yə bölməliyik. Yəni 1 2 3 4 5 6 da nöqtə qeyd olunubsa 6-nı vurmalıyıq 2-yə. Deməli düz xətt üzərində 12 dənə uca olduğunu tapmış olurduq. İkinci sualımızın cavabı da olmuş olurdu B variantı. Demək, ABC bucağında, yəni deyək ki, ABC bucağıdır. Demək, BA və C bucağıdır. Və burdan AO A, E, A, F və A, D şvaları qeyd olunub. Qeyd olunanlar qeyd olunanlara nəzər alıb, neçə bucaq olduğunu tapın deyə bizdən soruşurdu. E, bucaqların sayını tapılması da eynilə parçaların sayını tapılmasına oxşardı. Qeyd olunmuş şxalların sayını bir-əsliyinə vurub 2-yə bölməliyik. Sayırıq, demək 1 2 3 4 5 6 dən şoğumuz var. Demək, 6-nı vurmalıyıq 1 əsliyə, yəni 5-ə bölməliyik ki, bu da bərabərdir 30 bölünsün 2, bu da bərabər eləmiş olur 15-ə. Demək, 15 dənə bucaq olduğunu tapbışıq. Tam bucaq neçə dərəcəli bucağıdır deyə bizdən soruşur. 180 dərəcəli bucağımız açıq bucaqdır. 90 dərəcəli bucağımız düz bucaqdır. 30 dərəcəli bucağımız iti bucaqdır. 100 dərəcəli bucağımız kör bucaq olmuş olur. 360 dərəcəli bucağımız isə tam bucaq olmuş olur. Yəni bir tam dövrümüz olur 360 dərəcə və o dolmuş olur. Tam bucağımız 4-cü sualımızın cavabı olur. E variantı. 5-ci sual. B nöqtəsi uzunluğu 75 sm olan AO parçasının 2-yə ayırır. AB parçası BO parçasına 2 dəfə uzun olarsa, AB parçası ilə BO parçalarının fərqini tapın deyə bizdən soruşur. Demək, 1 AO parçamız var. Və B nöqtəsi uzunluğu 75 sm AO parçasını iki yerə ayırır. Deyək ki, burada da qeyd olunub B. Nə hə deyir ki, AB parçası BO parçasından 2 dəfə çox Yəni bu parçası x-dirsə, AB parçasının uzunluğu olur, o zaman 2x. Və ümumilikdə uzunluqları cəmi də verilib bizə 75-dir. O zaman toplayırıq 2x-nı x-ımızı bərabər eləyirik 75-ə. Burdan x-ımız bərabər olur 75-ə. x-ımız da bərabər olmuş olur 25-ə. Demək, BO parçasının uzunluğunu tapırıq ki, BO parçasının uzunluğu 25 santimetrə bərabər imiş. AB parçası da bundan 2 dəfə uzun olduğuna görə 50 santimetrə bərabər imiş. İndi bizdən AB parçası ilə BO parçasının fərqini soruşur. Yəni 50 santimetrdən çıxmalıdır 25 santimetri. 50 santimetrdən də 25 santimetri çıxdıqda 25 santimetr qaldığını görürük. Demə 5-ci sualın da cavabı olur D variantı. Demə 6-cı sual. Düz xətt düzəliində 10 şuə olarsa, bəs bu düz xətt düzəliində neçə parça olmuş olar deyə bizdən soruşur. Biz demişdik ki, düz xətt düzəliində olan nöqtələrin sayını 2-yə vururuq və şuaların sayını tapırıq. İndi biz bilmirik ki, düz xətt düzəliində nə qədər nöqtəmiz var. Ona x verərik və onu 2-yə vursaq x-ımızı 2-yə vursaq, tapış oluruq ki, 10 elə imiş. O zaman buradan x-ımızı tapış oluruq. 10 bölünsün 2-yə. x-ımız da bərabər olmuş olur 5-ə. Demək, tapdıq ki, x-ımız 5 imiş. Düz xətt üzərində 5 dənə nöqtəmiz var imiş. İndi bizdən soruşulur ki, 10 şuə varsa, neçə parça olar? O zaman parçanı da demişdik ki, nöqtələrin bir-biri sayına vurub 2-yə bölürdük. Yəni nöqtədən say 5 idi. Bir əssi olur 4. Demə 4-ü 5-i 20 eləmiş olur hasili. Onu da 2-yə bölsək 10 qalmış olur. Demək 10 dənə də parça olmuş olardı. 6-cı sualım üçün cavabı olmuş olur A variantı. 7-ci sual. CD parçası 5 bərabər hissəyə bölünmüşdür. 1-ci hissənin ortası ilə sonuncu hissənin ortası 16 sm uzunluğunda olarsa Onda CD parçasının uzunluğu nə qədərdir deyə bizdən soruşur. Demək, CD parçası var. Deyək ki, CD parçasıdır. 5 bərabər hissəyə bölünüb. Deyək ki, 5 bərabər hissə oldu. Deyir ki, birinciyinin ortası ilə, yəni bu birincidir, bunun ortası ilə sonuncu, yəni 5-incinin ortası 16 santimetrdir. CD parçasının ümumi uzunluğu bizdən soruşur. Demək, bu parçaların hissələbərabər ayrılmış hissələrinə x desək, o zaman x, x, bu da x olur. Birinci hissənin yarısıdirsə, bu 1/2x olmuş olacaq. Sonuncu hissənin də yarısıdirsə, bu da 1/2x olmuş olacaq. Demək, o zaman 1/2x üzərinə gələrik 3 dənə x və bir də üzərinə gələrik sonuncu 1/2x. Bərabər olmuş olar 16-ya. Buradan 4x-ımız bərabər olmuş olar 16-ya, x-ımız da bərabər olmuş olar 4-ə. Demək, bərabər ayrılmış hissələrin uzunluğunu tapdıq ki, 4 sm-dir. 4-ü -də, də 5 bərabər hissə ayrıldığına görə vurmalıyıq 5-ə. 4-ü vürsək 5-ə bərabər olmuş olar 20-yə. Və ya hut da ki bunun asan yolu olaraq belə baxa bilərdik ki demək birinci ilə sonucun orta nöqtəsi qeyd olunub da. O zaman bura da yarım qalmış olur, bura da yarım qalmış olur. Bunları sürüşdürsək Əla tost bərabər parçamız bərabər olmuş olacaqdı 16-ya. Oradan da rahatçılıqla tapmış olacağıqdı ki, CD parçasının uzunluğu nə qədər idi? 7-ci sualın cavabı olmuş olur B variantı. Qonşu bucaqların biri digərindən üstəfə böyükdür. Bu bucaqların fərqini tapın. Demək, qonşu bucaqlarımızın cəmi 180 dərəcəyə bərabərdir. Yəni ixtiyarı belə buca çəksək Bu bucağımızla bu bucağımızın cəmi 180 dərəcəyə bərabər. İndi deyir qonşu bucaqların biri digərindən üç dəfə böyük. Deyək ki, təsəvvür elədik ki, bu bucağımız x-dirsə, digər bucağımız olar 3x. Ondan üç dəfə böyükdür. Yəni bizə dedilər ki, cəmi 180 dərəcəyə bərabər. Yəni x üstə gələnsə 3x-ımız bərabər olardı 180-ə. Burdan 4x-ımız bərabər olardı 180-ə. x-ımız da bərabər olmuş olardı. Demək, 45. -ə. Demək x isimiz 45 dərəcəli bucağıymış. O zaman üç x isimizdə olmuş olardı 135 dərəcəli bucağımız. İndi bizdən bu iki bucağın fərqini soruşur. O zaman 135-dən çıxdıq 45-i, qalmış olardı 90 dərəcə. Demək bunların bucaqlarının fərqi 90 dərəcəyə bərabər olmuş olardı. 8-ci sualımızın cavabı olmuş olardı E variantı. Bucaqə qonşu olan Kiçik bucağın cəmi 166 dərəcə olarsa bu bucağın özünü tapın. Demək, belə bir xətlər çəksək, demək bu deyək ki, alfa bucağımızdır. Buna qonşu olan bucaqların cəmi, yəni bu bucağımızla bu bucağın cəmi 166 dərəcə olarsa, alfa bucağını bizdən soruşur. O zaman biz ya qonşu bucaqların xassəsinə istifadə etməliyik. Cəmi 180 dərəcəyə bərabər olmalıdır. Yəni 166-nı bölməliyik 2-yə. Tapırıq ki 83 dərəcəli bucaq imiş bunu biri. Çünki onun qonşu olan bucaqların cəmi deyir 166 dərəcədir. O zaman 180-dən də çıxardıq 83 dərəcəni. Bu da bərabər olmuş olardı. Deməli 97 dərəcə. Ya da ki, bu bütövlükdə tam dövrümüz demişdik 360 dərəcə. O zaman biz 166 dərəcə üstə gələnsin. Bu bucaq da bu bucağa bərabər olduğuna görə 2 alfa bərabər eləmiş olardı 360 dərəcəyə. Burdan iki alfamız bərabər olmuş olardı 360 - 166. Demək, alfamız da bərabər olardı 200-ə, demək 160dı bu. Demək, o zaman alfamız bərabər olmuş olardı 194-ə. 194, 194 bölünsün daha doğrusu 2-yə. Buradan da alfamız bərabər olmuş olardı yenə 97 dərəcə. Yəni necə rahat yol tapıb Hələ də sadi yenə də cavabı tapmış olardıq. 10-cu sual. Bərabəryanlı üçbucağın perimeteri 24 sm, otacağı 6 sm olarsa, yan tərəfi neçə sm olar deyə bizdən soruşur. Demək, bərabəryanlı bir üçbucaq çəkilir. Üçbuca oxşamadı. Demək, bərabəryanlı bir üçbucaq çəkək. Bunun ümumi olaraq perimeteri 24 santimetrə bərabərdir. Demək, oturacağı 6 santimetrdir. Oturacağını verib, buranı 6 santimetr verib. Yan tərəflərə də x versək, o zaman 2x + 6-mız bərabər olmuşuqlar 24-ə. Burdan 2x-imiz bərabər olmuşuqlar 18-ə. X-imiz də bərabər olmuşdur 9-a. Bizdən yan tərəfin neçə santimetr olduğunu soruşurdu. Bizə yan tərəfi x ilə işarə eləmişdik və yan tərəfi də tapdıq ki, 9 santimetr olmuş olur. 10-cu sualımızın cavabı olmuş olur C variantı. Yanaşmalardan hansı doğrudur deyə bizdən soruşur. İki iti bucağın cəmi iti bucaqdır. Demə, iti bucağımız 90 dərəcədən kiçik bucaqlara deyirdik. Demək, o zaman iki dənə təsəvvür elək ki, 89 dərəcəli bucaq götürsək, bunları cəmləsək yenə 90 dərəcədən kiçik olmalıdır. Belinmiş şərtə uyğun olur. Amma e, cəmləsək görərək ki, 90 dərəcədən böyük olmuş olur. Demə, iki iti bucağın cəmi həm İki bucaq ola da bilər, olmaya da bilər. O zaman A variantımız doğru deyil. Bir nöqtədən ixtiyari sayda düz xətt keçilmək olar. Bəli, bir nöqtədən ixtiyari sayda düz xəttlər çəkmək olar. B variantı doğru cavab idi. İki nöqtədən sonsuz sayda düz xətt çəkmək olmaz. İki nöqtədən yalnız və yalnız bir düz xətt çəkmək olar. Qonşu bucaqların cəmidir 360 dərəcədir. Bu da yanlıştır. Deməkdir qonşu bucaqların cəmi 180 dərəcədir. Üçbucağın daxili bucaqlarının cəmi 360 dərəcədir. Bu da yanlışdır. Üçbucağın daxili bucaqlarının cəmi də 180 dərəcəyə bərabərdir. Deməli, o ikinci sual. Bərabər tərəflı üçbucağın otrucacağına paralel olan orta xəttin uzunluğu 5 santimetr olar. Üçbucağın perimeterini tapın deyir. Demək, bərabər yanlı üçbucağın otrucacağına paralel olan orta xəttin uzunluğu 5 santimetr bərabər tərəflidir. Bərabər tərəflidirsə, biz demişdik ki, oturacağı ilə paraleldirsə və orta xəttdirsə, o paralel olduğu tərəfin yarısına bərabərdir. Paralel olduğu tərəf oturacaqsa, yarısına bərabərdirsə, oturacağımız 10 sm-dir. Və bizə deyir ki, bərabər tərəflidir. Bərabər tərəflidirsə, o zaman bunun hər tərəfi 10 sm-ə bərabərdir. Biz bunun hər tərəfin 10 sm olduğunu tapdıqsa, bizdən Demək, bunun perimetrin soruşulurdu. O zaman 3-ü buradakı 10-a tapış olardıq ki, bu üçcümüzə üçbucağımızın perimetri 30 sm-ə bərabər imiş. 12-ci sualımızın cavabı A variantı. Parallelogramın perimetri 76 sm. İki tərəfin fərqi 16 sm-dir. Tərəflər neçə sm? Santimetr... Digər tərəflər neçə sm olduğunu deyə bizdən soruşur. Deməli parallelogramdır. nəsə oxşamam deyən paralelqramam. Demək, paralelqram çəkək. Demək, x y tərəfi. Dir x ilə y-in fərqi y-in x-in fərqi olsun ki, y-nə x-in fərqi 16 sm-ə bərabərdir. Ümumilikdə perimeteri 76 sm-dir. Ümumilikdə perimetri, yəni 2x + 2y = 76-ya. Burdan hər tərəfi 2-yə bölsək, x + y = olmuş olar 38-ə. Demək tapmış olduq ki, y + x-ın cəmi də 38-ə bərabər imiş. Burdan 2y-imiz x-lar ixtisar gedir. Tərəf-tərəfə toplasaq, 2y-imiz bərabər olmuş olur 54-ə. Y-qımız bərabər olmuş olur 27-yə. Demək, y-imizi tapdıq 27-dir. Y-imizi tapdıq 27-dirsə, o zaman tənliyimizdə yerinə qoyub tapa bilərik ki, x-imiz nəcə idi. Demək, bu tənliyimizdə yerinə qoysaq 27 + x bərabər də 38-ə. Buradan xımız da bərabər də 38 - 27-yə x də bərabər olmuş oldu 11-ə. Deməli xımızı da tapdıq 11, yimizə 27 imiş. Tərəflərini soruşurdu bizdən, biri 27, digəri isə 11 sm-ə bərabər olmuş oldu. Üçbucağın tərəfi 10 sm, 16 sm, 18 sm-dir. Deməli bir üçbucaq çəkək. Demək deyir ki, üçbucağın bir tərəfi 10 sm, bir tərəfi 16 sm, bir tərəfi isə 18 sm-dir. Bu üçbucağın böyük tərəfinə paralel olan orta xəttin böyük tərəfi görürük ki, 18 sm-dir. Bu tərəfə paralel olan orta xətt budur. Demək, üçbucaqdan ayrıldığı trapesiyaya trapesiyanın perimeterini bizdən soruşur. Demək, orta xətt demişdik ki, demək tərəfləri yarı bayarıya bölür. Yəni əgər tərəfimizin 10 sm-dirsə, orta xətt onu yarıya bölürsə, burada 5 sm, burada da 5 sm qalır. Bir tərəfi yarıya bölürsə, demək həmin düz xətt digər tərəfi də yarıya bölür. O zaman burada 8 sm, burada 8 sm qalır. Və orta xətt də paralel olduğu tərəfin yarısına bərabərdir. Əgər bura 18 sm dessə və orta xəttimiz bu olursa, onun həmin bu 18-in yarısı da 9 sm olmuş olur. Demək, 18-in yarısı 9 sm. Bu yaranan fiqurumuz isə trapesiya olmuş olur. Bunun perimeterini bizdən soruşur. Demək, bir tərəfi 8 sm olur. Digər tərəfi 9 sm olur. Bir başqa digər tərəfi 5 santimetr olur və oturacağı isə olmuş olur 18 santimetr. Ya bunu bizdən soruşurdu. Demək, bu da eləmiş olur 40 santimetr. Demək, tapmış olduq ki, həmin orta xəttin üçbucaqdan ayrılmış olduğu trapesiyanın perimetri 40 santimetrə bərabər imiş 14-cü sual. Demək, 15-ci sual bərabər yanlı trapesiyanın, demək, bərabər yanlı bir trapesiya çəkək bərabəryanlı trapesiya çəkək. Deyək bu bizim bərabəryanlı trapesiyamız olsun. Oturacağı 45 sm-dir, yan tərəfləri 16 sm-dir. Və yan tərəfi ilə oturacağın əmələ gətirdiyi bucaq isə 60 dərəcədir. Bizdən bərabəryanlı yəni trapesiyanın kiçik oturacağını soruşur. Biz burada bir hündürlük salsaq, çapəy hündürlük salsaq. Demək, 90 dərəcəli bucaq yaranəcəy və düzbucaqlı üçbucaq alınmış olacaq. Demək, üçbucağın bu daxili bucaqların cəmi deməkdir 180 dərəcəyə bərabərdir. Bu 90 dərəcə olmuş olur, bu 60 dərəcə, onda yuxarıdakı bucağımıza 30 dərəcə qalmış olur. Demək, düzbucaqlı üçbucağın belə bir xassəsi var ki, 30 dərəcəli bucağın qarşısında qalan katet katetlər 90 dərəcəyənə əmələ gətirən bu xətlərdən xətlərə değilir və 30 dərəcəli bucağın qarşısında dayanan katet hipotenuzun, yəni bu düz xəttin yarısına bərabər olmuş olur. O zaman hipotenuz 16 sm-dirsə, onun yarısı olmuş olacaq 8 sm. Eyni qayda burada da keçərlidir. Burada da 60 dərəcə olmuş olur. Burada da hündürlük salsaq 90 dərəcə olacaq. Digər tərəfi 30 dərəcə qalacaq və eyniən 30 dərəcə bucağın qarşısındakı katet hipotenuzun yarısına bərabər olduğuna görə bu hissəmizə 8 sm olmuş olacaq. Demək, belə bir düzbucaqlı almış olduq. O zaman 45 sm-dən biz 8 sm-ləri çıxmalıyıq. Yeni 45 demək 45 çıxılsın 2 vurulsun 8. Yəni 45 çıxılsın 16. Bu da bərabər olmuş olar 29 santimetrə. Deməli, sit otacağımızın uzunluğu da 29 santimetrə bərabər olduğunu tapdıq. 15-ci sual cavabı olmuş oldu D variantı. Düzbucaqlı üçbucuğun hipotenuzuna çəkilmiş median 5 santimetr isə hipotenuzunu tapın. Demək düzbucaqlı bir üçbucaq çəkək. Demək, bu ipotenuzdur. Həvəldir buna çəkilmiş ipoten e, median, median. Hündürlüyü 5 sm-dir. İpotenuzunu tapın deyiriz. Necə? Düzbucaqlı üçbucaqın katetininə median salınıbsa endirilibsə o zaman həmin median hipotenuzun yarısına bərabər olmuş olur. Median 5 santimetrlisə onda bizim hipotenuzumuz hipotenuzumuz 5 vurulsun 2 olacaq, yəni 10 santimetrə bərabər olmuş olacaq. 16-cı sualın cavabı olmuş olur E variantı. Üçbucağın tərəflərindən biri 6 santimetr, ikinci tərəfi 9 santimetr olarsa Üçüncü tərəfin ala biləcəyi minimum natural qiymət neçə santimetr olar deyə bizdən soruşur. Biz burada üçbucağın bərabərsizliyib əlamətindən istifadə etməliyik. Yəni 9 - 3 böyük olmalıdır x < olmalıdır 9 - daha doğrusu 6. Eee kiçik olmalıdır 9 + 6-dan, yəni 3 3-dən böyük, 15-dən kiçik olmalıdır. Üçüncü tərəfin ala biləcəyi minimum natural qiyməti bizdən soruşur. Üçüncü tərəfin ala biləcəyi minimum natural qiymət 3-dən böyük olmalıdır. 3-dən böyük natural qiymətimiz necə 4-dür. Demək, 17-ci sualın cavabı olmuş olur D variantı. Bərabər tərəflü üçbucağın neçə simmetriya oxu var? Bərabər tərəflü üçbucağın 3 üç simmetriya oxu var. Simmetriya demək, bir simmetriya oxu bu, bir simmetriya oxu bu. Bir başqa simetr yolu olsa budur. Demək, bərabərtərəfli üçbucağın 3 üç sm yoxu var imiş. 18-dən sonra cavab olur C variant. Bərabəryanlı üçbucağın təpə bucağı 76 dərəcə olarsa, demə bərabəryanlı üçbucaq olsun. Təpə bucağı 76 dərəcədirsə, 30 açığı içi bucağı neçə dərəcə olar? Bu bucaqları bizdən soruşur. Demək, tapı bucağı verib. O zaman biz 180 dərəcədən çıxaq 76 dərəcəni. Tapmış olarardıq ki, 54 + 104 dərəcə qalmış olur. Və bərabər yanlı dediyi üçün bunun oturacağı bətici bucaqları bir-birinə bərabərdir. Bir-birinə bərabərdirsə o zaman 104-ü bölərik 2-yə. Almış olarardıq ki, oturacağı bətici bucaqlar 52 dərəcəyə bərabər imiş. 19-cu sualın cavabı olur B variantı. Düzbucaqlı üçbucuğun daxili bucaqlarının cəmi neçə dərəcədir? Fərqi yoxdur, düzbucaqlı, körbucaqlı, iti bucaqlı bütün üçbucaqların daxili bucaqlarının cəmi 180 dərəcəyə bərabər olmuş olur. Deməli, bununla da həndəsəyə aid olan ilk sınağımızın izahı yekunlaşmış oldu. Sağ olun.